Biz Şuşamızı, Ağdamımızı, Cəbrayılımızı, Füzulümüzü, Zəngilanımızı, Qubadlımızı, Laçınımızı, Kəlbəcərimizi qəlbimizdə yaşatmışdıq. Biz burada Cıdır düzündə hər bir Azərbaycanlı üçün müqəddəs olan yerdə yığışmışıq və bu musiqi bayramını, bu birlik bayramını, bu qayıdış bayramını, bu ləqət bayramını qeyd edirik. Yaşasın Şuşa, yaşasın Qarabağ, yaşasın Azərbaycan. Bilirsiniz, bəlkə də elə bu rayonumuzun işğaldan azad olması münasibəti ilə biz çox sevinmişik və onu da eşidəndə və burada da qabaq fikirləşmişdik ki, ansamblin 50-liyini bu gün keçirək. Deməli, bizə nəsib oldu ki, rayonumuzun işğaldan azad olunan dövrdə gəldi bizim yubileyimiz gəldi. Çox gözəl oldu. Bu bizə iki dərəvli bayram oldu. Həm ansamblin 50-liyi deyil, buradan böyük-böyük adlı sanlı insanlar çıxırdı, xalq artistləri, əməkdar artistlər, əməkdar mədəniyyətçiləri, tanınmış müğənnilər çıxırdı. Biz nəsib oldu ki, rayonumuzun qayıtmağı da Qafqaz bizim əlimizə düşdü. Elə oldu ki, gətirilər məni musiqi məktəbinə, bizim nədir, uşaq yarılızının mərkəzinə midir? Babak Pəniyə və məktəblər. Neçə yaşınız vardı onda? Zaman olardınız. Zaman da 25-26 yaşındaydı. Deməli, məni midir gətirilər, qoydular. Ondan sonra mən elə arzuma da çatdım, düşdüm məktəblərə, bilik kətlərə, uşaqları axtardım, harada sorarlarsın, yaxşı istedadlı uşaqlar var. Bunları topladım, bir ansam yaradım. Ansambl da yaxşı uğur qazandı, yaxşı nailiyyətləri oldu. Bir çox dövlətləri gəzdi, ondan sonra böyük-böyük tədbirlərdə çıxış elədi. Çünki Respublikada elə bir tədbir olmadı ki, Qarabağ bülbülləri orada olmasın. Birinci, mən təbrik eləyirəm ki, 50 il keçib, heç adam inanmazdı ki, bax, bu 50 illər belə tez keçsin. Mənim hələ yadımdadır ki, bunların 20 illiki olanda mən onları təbrik eləyirdim. 30 il bundan öncə yazıcılar son katibiydim. Amma görürüz, indi 50 ildir, mən ürəkdən istəyirəm hamısını təbrik eləyim. Hamısını kim orada iştirak eləyirdi, kim orada olmuşdu, kim əsası qoymuşdu təbii. Və obri tərəfdən də deyim, bax, siz indi dözüsünüz. Muğam. Axı, əslində biz indi harı bülbül keçirmişik bayramı. Mən hər dəfə soruşuram, yaxşı, bir belə bizim qonşularımız deyirdi ki, Qarabağ olarındır, bir belə deyirdi ki, bu torpaqlarda biz yaşamaq istəyirik. Bu 30 ildə heç nə yaradmayıblər, hər şeyi dağıdıblar və əsas o məsələdir ki, oradan bir bəstəkar, bir tanınmış müğənni, bir tanınmış ifadçisi çıxmayıb Qarabağdan, olmayıb. Amma Azərbaycanın görürüz, nə qədər simaları var, nə qədər tanınmış insanlar Qarabağdan olub, nə qədər tanınmış bəstəkarlar, ifadçılar, musiqəçılar, mən indi hesablasam, bəlkəm də bir saat çəkəcək. Bizim bunu çəkinmədən deyə bilərəm ki, bizim əsas musiqiçilər, bəstəkarlar hamısı Qarabağdandır və təbii ki, belə yerdə bu ansamblin yaradması və bunun fəaliyyəti göstərməsi çox gözəl idi və belə də olmalı idi. Və mən onları təbrik edirəm, fəxrlə deyirəm ki, onlar öz
ata-ana yurdalara qayıdıblar. Onlar öz torpaqlarına qayıdacaqlar və bundan sonra da orada istedadlı uşaqlar böyüyecek və inanırım ki, ondan sonra da bizim dahi bəstəkarlarımız, ifaçılarımız orada yetişecek. Üzeyir Həcibeyev kimi, Bülbül kimi, Bədal Beyli ailəsi kimi, Niyazi kimi, Süleyman Əliskerov kimi, Rəşid Beybutov kimi, deyirəm də sayısa, Fikret Əmirov kimi, saysaq, saysaq nə qədər, nə qədər ad olub orada. Və təbii ki, orada yaranmalı idi bu kollektiv və orada da fəaliyyət göstərməli idi. Təəssüflər olsun ki, 30 il biz ora qayıda bilmirdik və çox sağ olsun bizim hörmətli prezidentimiz, çox sağ olsun bizim şəhidlərimiz, Allah onlara rəhmət eləsin. Çox sağ olsun bizim ordumuz, çox sağ olsun bizim Azərbaycan xalqımız ki, buna dözmirdi. Buna heç bir gün də biz dözmirdik və inanırdıq ki, biz ora qayıdacaq və bizim ansambllarımız hamısı ora qayıdıb, orada fəal iştirak eləyəcək və belə də oldu. Mən gənə də hamısını təbrik eləyirəm. Çox sağ olsun. Murad Rıza istedadlı uşaqları gedib kətlərdən, Ağlamın kətlərindən axtarırdı. Necə indi muğam ustaları gedib axtarırlar, rayonları gəzirlər muğam. O da Ağlamın kətlərini gəzərdi və kətdəki istedadlı uşaqları təkcə oxuyan ya musiqiçi yox. Elə çünki demirəm, Pənar Əliyevindən müxtəlif dərnəklər vardı onlar üçün də. İstedadlı uşaqları rəssam falan olsun. Yığardı Pənarlər evinə və beləliklə o Qaraoğlu ansamblı yaratmışdı. Qarabağ bülbüllərinin bu ansamblı ölkə boyu müxtəlif qastrollarda, sərhədyanı hərbi hissələrdə və ümumən xaricdə onların bu qastrol səfərləri, onların bizim mədəniyyət tariximizə bəxş etdikləri o qızıl səs bu gün də öz təbii meyarını, təbii əyyarını saxlamaqdadır. Əlbəttə, hər bir işin növrəsini qoyan bir insan olur. Qarabağ bülbüllərinin də ərsəyə gəlməyində bəzən el-el, qapı-qapı dolaşıb belə istedadlı səs sahiblərini bir araya gətirən Murad Rızayev olmuşdur. Murad müəllimin bu yöndə xidmətlərini məxsusi olaraq dəyərləndirmək lazımdır. Qarabağ bülbülləri təkcə belə deyək, bir ansamblın şəxsində məhdudlaşan bir qurum deyil, yəni bir mədəniyyət hadisəsi deyil, o həm də ümumi götürəndə Qarabağın özü bizim səs paytaxtımızdır və bu baxımdan deyərdim ki, Azərbaycan mənəvi mədəniyyətinin inkişafında bizim muğam sənətimizin karifi sənətkarlar yetirməyində Qarabağ mühitinin fövqəl bir rolu, bir əhəmiyyəti olmuşdur. Mən ən azı o muğam ustalarından səxavətdən tutmuş Arif Babayevə qədər və ən kökünə gelib çıxsaq Keçəsi Məhəmməddən Cabbar Qaryadoğlundan Xan Şunistqidən Şövkət Ələbbərovadan Sara Qədimovadan bir çoxlarına darını çəkə bilərəm ki bunların hamısının kökündə dayanan böyük bir sənət abidəsi var ki mən ona abidə kimi yanaşıram o da Üzeyir Hacıbəyov bütün bunların hamısını özlüyündə birləşdirən və o kökü təşkil edən, o bürövrəni təşkil edən insan təbii ki, bizim peşəkar musiqimizin, xalq musiqimizin ustadı, böyük bəstəkarımız, dahi bəstəkarımız Üzeyir Hacıbəyov olmuşdur. Bu gün də biz həmin Qarabağ bülbüllərinin ifaları dinləyirik. Bu artıq müəyyən nəsil zaman-zaman yetişir. Deyək ki, babadan oğula, nəvəyə, atadan oğula keçən bu estafeti layiqınca daşıyan Qarabağ bülbüllərinə mən əhsən deyirəm və bu mədəniyyətimizin ayrılmaz həm də tarixi bir hissəsidir. Bugün Qarabağa qovuşduğumuz bir vaxtda
Cənab Prezidentimiz var olsun, sağ olsun, Allah ona uzun ömür versin ki, işğaldan azad etdiyi o bizim məmləkətin bir hissəsi ki var, Qarabağ deyilən bir hissəmiz, o həmin hissənin o kalanitini bizə qaytardı. İnanıram ki, bundan sonra Qarabağın səsi daha gür gələcək. Saat baxımından çox məşğul idik biz. 6 saat, 7 saat məsəl üçün baxmayaraq ki, uşaqlar amma yəni o bəzən o böyüklər üçün əsas məsəl üçün böyük müğənnilər, böyük xanəndələr məsəl üçün onların o diapazonları ona məsəl üçün tab gətirərdi o cür məşqlərə. Amma biz uşaq olduğumuza baxmayaraq biz məsəl 6 saat, 7 saat məşğul idik. O vaxtı yəni 4 oğlan, bir qızıdı. Yəni İlham İspaşayev, Nazim Zeynalov, İzahat Cəfərov, bir də mən, Hacir Allah verir. Və o qız da Aygün Bayramova idi. Ağdamda Rızaev Murad adlı bir pioner evi var idi. Pioner evinin də bədii rəhbəri Murad Rızaev idi. Allah canı sağ eləsin. O Murad Rızaev bütün həyatını, bütün ömrünü qoydu bu uşaqlar üçün. Yəni bu uşaqları elə yetişdirdi ki, artıq 3-4 uşaq dünyaya səs saldı. Murad müəllimlə biz Ağdamda həmin o musiqi texnikumunda oxumuşuq bir yerdə. Birinci kursdan sonuncu kursa kimi özə dostluğumuz da olubdu. İndi də Murad müəllim yenə də öz gözəl peşəsi ilə məşğuldur. Muradın atası Yunus müəllim də mədəniyyət işçisi idi. Ağdam Mədəniyyət Sarayının direktoru idi. Və təsadüf deyil ki, Murad da elə o kökü üstə bitər deyərlər. Yunus müəllimin yetirməsi kimi musiqiyə, incəsənətə can atdı və bu sayədə də demək olar ki, gözəl nəticələr əldə elədi. Murad Rzayev özü fəxri adlar almasa da, onun yetirmələrinin neçəsi xalq artisti adalı, çoxu, məsələn, Aygün Bayramova onun tələbəsidir, keçmiş tələbəsi, yəni Mansum müəllim onun yetirməsidir. Ağlamay, balayım cənnata dolsa, yaddan ay çıxmaz Qarabağ, fələy, vay, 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 ilac məy, fələy, vay, vay, yazıq olum şayamay. Deyirəm yazınamalda balam kimi gözlər, tayar çalalı da balasını gözlədi, dur gələ dördü, vallama dördü, vallama. Ümumiyyətlə, çox çətin bir sənətdir. Yəni, muğamı dərk eləmək, muğamı, necə deyim, yüksək səviyyədə onu ifa eləmək, ifaçıdan çox şey asılıdır, təqdimatdan çox şey asılıdır. Biz də konsertdən təzə gəlmişik. Ondan sonra bir gün rayonun katibi zəng edir. Bizim evə zəng eləmişdi ki, bəs uşaqlar da bizim evdə yatırlar. Hələ evlərə getməmişlər. Dedim, evdə yatın, biraz dincinizi alın, ondan sonra yavaş-yavaş onun evinizə gedərsiniz. Bəs telefon zəng elədi ki, kollektiv təzə Moskvaya gəlsin. Dedi, ya biz incə düşmüşük. Bax, bunlar oxuduqca, onlar fikir verdilər ki, nə qədər gözəl məlahatlı səslər var, niyə salay deyirlər, niyə bülbüllər deyirlər? Bunların səsinə görə deyirlər də. Nürdür, hər səs var, soprano var, alt var, bas var, vaniton var, müxtəlif səslər var. Amma intəsib bunların səsində o qədər incəlik vardı, o qədər gözəlik vardı ki, elə havayı elə bülbüllər demirdilər. Ona görə deyir, adın elə, bir vaxt Moskvaya gedəndə Qarabağ ansambliydi, elə oradan kirəşdi, uzun o qədər bülbüllər deyirlər, dedi, elə bugündən sonra Qarabağ bülbülləri olsun orada. Qarabağ bülbülləri əslində Qarabağın
etiketiydi. Yani Qarabağ bülbüller deyende sözün adında, başlığında Qarabağ sözü var ve bülbül de bilirsiniz ki dağda, meşede, xar bülbül. Bak orada da bülbül ifadesi var. Tabii ki Qarabağ bülbülleri Qarabağın bir etiketiydi. Orada hem Qarabağ sözü var, hem bülbül. Bülbülün sesi bilirsiniz ki bütün dünyada en hoş seslerden biridir. Meşə quşlarının, dağ quşlarının, bağ quşlarının səsində yeganə bülbülün səsidir ki, bütün insanları dəxli yoxdur. Afrikada olsun, Avropada olsun, Ağdamda olsun, Bakıda olsun, Lənkəranda olsun, Şəkidə, Naxçıvanda və s. hamının qulaq tembrinə uyğun olan, ləzzət verən, xoş ovqat yaradan bir səsdir, ilahi bir səsdir. Çünki orada yetişən ilk olaraq gənclər, uşaqlar, demək olar ki, uşaqlar sonradan səs tembrləri dəyişənlər də olmuşdu. Lakin Qarabağ bülbülləri də çalışan, oxuyan, fəaliyyət göstərən çox, çox sayılı bizim musiqiçilər, gözəl səsə malik musiqiçilər bugün də Azərbaycan xalqının mədəniyyətinin inkişafında, musiqi mədəniyyətinin inkişafında, Azərbaycan xalqının musiqi zövqünün daha da cilalanmasında, onun ruhunu, laylalarını, oxşamalarını təbliğ edən musiqidə yenə də rol oynayırlar. Qarabağ bülbülləri ansamblı təkcə əlbəttə Ağdamlılardan və hətta ətraf kəndlərdən, regionlardan ibarət deyildi. Bütün o vaxtı çox görkəmli şəxslər, Azərbaycanın gələcəyini, gəncliyin gələcəyini fikirləşən, musiqimizin gələcəyini fikirləşən insanlar regionlardan tutmuş bütün Azərbaycanı gəzib ən istedadlı gəncləri seçirdilər. O cümlədən Qarabağ tərəfdə, Qarabağ regionlarında, dağlarda böyümüş, dağların o təmiz havalarından olmuş istedadlı gəncləri cəlb eləmişdilər Qarabağ bülbülləri ansambluna. Ona görə də rəngarəngi var idi o ansamblda. Ona görə də bütün Türk dünyasından nümayəndələr gələrdilər. Azərbaycanın hər yerindən toplaşardılar. Lakin mərkəz Ağdam idi. Ona görə də Ağdamda hər il keçirilərdi. Çox böyük coşku ilə keçirilərdi. Böyük alqışlar olardı. Onların içindən çıxan uşaqlar indi məşhur müğənni də, xanəndə də var müğənni, o xanəndələr var, o, həmən o məhkətdən çıxan və beləcənə Qarabağ bülbüllərini yaratdı və özü də təkcə ansamblın rəhbəri və yaxud da ki, tənələrin rəhbəri deyildi. Həm də o uşaqlara övladı kimi baxardı Murad, balası kimi baxardı, Allah onların xəstələnməsinə neynəmək, belə elə bil ki, öz övladına nətər baxırdısa, həmən uşaq, məsələn, bəzən olurdu, uşağa soyuq dəyirdi. Bunlar da gedib konsertə tutalım, zəkatı alə, uşaqa amma soyuq dəyirdi. Onu sağlamaq üçün nələr eləmirdi? Həkim olmuşdu artıq demək olar ki, öz uşaqlarını sağlam saxlamaq üçün. Mən 5 il Ağdamda işləmişəm, mülki hərbi işlərdə. Və o vaxtı Qarabağ bülbülləri ilə onların rəhbəri Murad Ərzayev ilə tanış olmuşam. Ondan sonra əlaqə saxladım, sonra mən başqa institutlarla bərabər, həm də eyni zamanda İncəsənət İnstitutunda qutarmışam. İncəsənət İnstitutunda diplom işimi onlardan yazdım. Məndən sonra bir neçə nəfərə o diplom işini nümunə kimi vermişdilər ki, baxın, yazın. Onlar uşaqlar gəlib mənə deyirdilər ki, bəs sizin diplom işini bizə nümunə kimi göstərdilər. Və Qarabağ bülbüllərində o vaxt çox güclü oxuyanlar var idi. Tacir yadımdadır. Tacir 4-5 yaşında, indi deysəm xətirinə dəyəcək, amma o vaxt konfet verirdilər, çıxırdı səhniyə, çıxmırdı. Şahmalı kişinin oğlu idi, Şahmalı gözəl tarçalandı. Mən də elə onların məhləsində yaşayırdım o vaxt, Saracılı məhləsində. Arif Baba Evgil'lə, Famil Mehdigil'lə qonşu məhlədə yaşayırdım mən orada məhlədə. Sonra o vaxtı İlhamiz var idi. Sonra yadımda adı qalanlardan. Bunlar qalıb, hamısı yaşlanmışam da gör neçəldir. Söhbət eləyirəm mən 70-ci ilin əvvəllərindən, 75-ə qədər mən orada oldum, sonra işim dəyişdi, Bakıya gəldim bura.
O vaxtı, o vaxtdan onların deməli çox gözəl bir ansamblı var idi. Murad Rzayev gözəl musiqiçi idi və musiqini gözəl bilirdi. Onun ansamblında xarşı olmazdı, deməli, xarişli olmazdı. Onlar Moskvaya da getdilər, Moskvada çıxışlar elədilər. Onlar barədə məqalələr yazmışdım o vaxt mən. Belə. Da mən səhv eləmirəmsə, mən deməli, Xarı Bülbül Muğan Festivalının ilk dəfə Azərbaycanda keçiriləndə Cıdır düzündə, Ağdam və Cıdır düzündə, Gülahlıda da başladıq, orada keçirdik. Onun, mən nazirətdə işləyirdim onda. Senari müəllifi də mən idim, o festivalin ilk senari müəllifi. Mən idim və orada Xarı Bülbüllərin də yeri var idi Cıdır düzündə o vaxt. Gülahlıda da deyəsən onlar çıxış elədi, səhv eləmirəmsə. İndi, bax belə, o gözəl bir təşəbbüs idi. Mən istəməzdim ki, onlar dağılsın, geçsin və gələcəkdə çox istəyərdim ki, həmin deməli, tempdə, həmin ölçüdə davam eləsin. Həmin uruqda o ansamblların işi, ansamblın işi davam eləsin. Çox gözəl idi, çox. Sonradan onlara başqaları da bülbüllər adı verdilər, başqa məktəblər. Muğam Rafiq Rüstamovun muğam var idi, Xanşınçı qadına muğam məktəbi açdı və orada da yenə bülbüllər, Qarabağ bülbülləri adı ilə gedirdilər. Siz Qarabağ bülbülləri dediniz də? Bəl. Hə, Qarabağ bülbülləri adı ilə gedirdilər, sonra başqa yerlərdə də bülbüllər dedilər. Amma əsl Qarabağ bülbülləri, deməli, Bülbülcan və Bülbüldən, Murtuza Məmmədovdan, Bülbüldən sonra ilk dəfə onlara verilib Qarabağ bülbülü adı. Gənc kollektiv kimi verilib. Bəl. Bax belə əzizim. Hazırda onlar hardadır, necədir, ondan sonraki taliyyə o qədər də məlum deyil. Amma musiqi ansamblaqda məlumatınız vardı yəni? Şübhəsiz ki, çünki onlar çox böyük bir tarix idi və doğrudan çox böyük tarix yazdılar. Onlar hətta o vaxtı Sovetlər Birliyi olanda Moskvada verilən konsertlərə dəvət olunmuşdular. Orada çox böyük əks-səda doğurmuşdular. Yəni, Qarabağ bülbüllərini tanımayan o dövrün insanları arasında çox az olan tapılar, yəqin ki. O vaxtlar biz hələ uşaq yaşlarımızda o haqda işitmişdik. Qarabağda, Şuşada, səhv eləmirəmsə, onlar muğam oxuyublar, bəli, yarışmalarda iştirak ediblər, seçiliblər. Sonraki mərhələlərdə də artıq məcburi köçkünlük dövründə ermənilər o əraziləri işğal edəndən sonra həmin o Qarabağ bülbülləri də müxtəlif ərazilərə məskunlaşmışdılar. Yəni orada ifaçılar və səhv etmirəmsə, dəqiq yadımdadırsa, sonraki müasir dövrdə, yəni yeni dövrdə həmin o Qarabağ bülbüllərdən müstəqil oxuyanlar olub. Bəli. Yəni, nümayəndələrdən hansının adını çəkə bilərsiniz? O nümayəndələrdən sonraki dövrlərdə, məsələn, Tacir Şahmanoğlu müstəqil şəkildə bəli, ifalara başlayıb. Yəni o yadımdadır. Bəli. Başqa var yadınızda olan? Xeyr, hələ ki yadımda qalan bu olub. Parçalanıblar deyəsən artıq. Aybəniz Həşimovanın rəhbərliyi altında oxuyurdular. İndi hal-hazırda bilmirəm var ya yoxdur. Hə, çox sağ olun, təşəkkür edin, sağ olun. Nurməm, gəlin 70-ci illərə qayınaq. O dövrdə ki, siz Qarabağ və Ağdamın kənd-bəkənd gəzib, istedadlı uşaqları bir ansambla yığıb, Azərbaycanın səsini, kreativ həqiqətlərini həm Azərbaycan daxilində, həm keçmiş SSR-də, həm də dünyaya çıxarmaq istədiniz. Nə idi bu eşq sizdə? Haradan gəlirdi bu eşq sizdə? Yəni, çox həvəsim, özüm icra sənətdə olmuşam alaca vaxtından. Yəsən, tar da ifa eləmişsiniz yanımdan. Tar da, piyanina deyirəm, musiqi alətlərinin çoxunu ifa eləmişəm. Deməli, həmiş arzım olub ki, bir ansambl düzəldəyəm, uşaqlardan ibarət. İntəlisə, bu mənə nəsib olmadı. Mən teatrda işləyirdim, orada aktyoluq edirdim balaca vaxtından. Dedim ki, bu neyə bilərəm, amma çox həvəsim var idi. Elə oldu ki, gətirən məni musiqi məktəbində, özünə deyil, uşaq yarılcının mərkəzindən midir. O vaxt gəniyə və məktəblər idi. Neçə yaşınız vardı onda? Zaman olarsınız. Zaman da 25-26 yaşında, belə yaşındaydı. Deməli, məni midir gətirdilər, qoydular. Ondan sonra mən elə arzuma da çatdırdım, düşdüm məktəblərə, bilik kətlərə, uşaqları axtardım, harada sorarlarsın, yaşı istedadlı uşaqlar var. Bunları topladım, bir ansambl yaradım. Ansambl da yaxşı uğur qazandı, yaxşı nailiyyətləri oldu. Bir çox dövlətləri gəzdi, ondan sonra böyük-böyük tədbirlərdə çıxış elədi. Çünki Respublikada elə bir tədbir olmadı ki, Qarabağ bülbülləri orada olmaz. 70-ci illər Heydər Əliyevin Azərbaycan Respublikasının hakimiyyətə birinci dəfə gəlişi dövrü idi. Azərbaycan hər tərəfdən çeylənirdi
və iqtisadi durum düzəlirdi, müharibənin fəsadları aradan qaldırılmışdı. Böyük addımlarla Azərbaycan iqtisadi dirçəliş əldə edirdi və belə bir vaxtda Heydər Əliyev nəinki yazıçı şairləri, alimləri, tarixçiləri, həm də incəsənət xadimlərini, özdə milli adamları dəstəkləməyə başladı. Çox, çox. Məhz bu dövrdə bizim ən dəyərli filmlərimiz çəkildi. Məhz bu dövrdə bizim muğamımız, saz sənətimiz inkişaf etməyə başladı və bu da Murad Rzayev kimi Respublika müxtəlif yerlərində bir çox istedadlı adamlara imkan yarattı ki, onlar tutalım, o dövrdə dəbdə idi, caz dəbdə idi, Avropa müziksi dəbdə idi, Sovet estradası dəbdə idi, amma Murad Rzayev, mən bunu nə üçün deyirəm, ola bilər Murad mənim heç özü də bilmir, bunu tutmur. Murad Rzayev kimi şəxslər bu milli səs sahibləri olan kreativ insanları yığıb an, Azərbaycan milli mədəniyyətini Ruslara qarşı, Sovet İmperiyasına qarşı bir kulturoloji müqavimətə çevirdi. Və buna görə sizə əslində təşəkkür düşür. Nəinki Azərbaycanın özündə, həm də MDB ölkələrində, indiki MDB, SSR-nin müttəfiq respublikalarında, həm də Kremlin sarayında da siz oxumuşdunuz, sizin uşaqlarınız. Bir ayda 3 dəfə Kremlin qurultayı sarayında biz konsert edirmişik. Qarabağ bülbülləri deyəndə, Qarabağ haqqında, Qarabağ musiqi mədəniyyəti haqqında, Qarabağ musiqisinin inkişafı, bizim muğamlarımızın, musiqimizin, Şərqdə ilk Üzeyir Həcibəyevun ilk operası, Leyli və Məcnun operasının yaradılmasından belə bu yana mən Qarabağla bağlı çox böyük fikirlərlə, qürur hissi ilə danışmaq istəyirəm. Təbii ki, 50 yaşı tamam olan bu məktəbin hər bir üzvünə nəyə arzulaya bilərik? Gün o gün olsun onların səsini biz cıdır düzündə. Gün o gün olsun deyəndə artıq uzaq gün deyil, yəni yaxın günlərdə təbii ki. Amma qurulmuş Şuşada, qurulmuş Ağdamda, Cəbrayılda, Zəngilanda, eyni zamanda o səs yayılsın elə Lənkəranımızda, Gəncəmizdə, Bakımızda, hər yerdə. Amma Ağdam, Qarabağ ovqatı ilə, Şuşa ovqatı ilə, yəni bu qələbə ovqatı ilə olsun, hər birinə can sağlığı arzu edirəm sizə də. Çox təşəkkür ki, Qarabağ bülbülləri bir layihəniz var, bu layihənizin ömrü uzun olsun, yüzyıllarından bunu davam eləyəsiniz. Ötən ilin avqustunda biz Ağdama səfər etdik. Ağdamda Qarabağ bülbüllərinin bir solisti, üst tərəfdən ermənilərin işğalı altında olan torpaqlarla sərhəddə bir kətdə yaşayırdı. Və onun haqqında bir film də çəkdik. Ağdamdan geri Bakıya qayıdan zaman, özümdən asılı olmayaraq həmşəyi kimi bölgələrdə səfərdə olduğum zaman canlı yayım edirdim və o yayımların birində Ağdamdan qayıdan zaman etdim. Orada belə bir söz işlətdim. 2 aydan sonra bizi çox böyük xoş xəbərlər gözləyir. 2 ay keçdi və hətta 2 ay da yox, 1 ay keçdi, 44 günlük müharibə başladı. Ölkə prezidenti Ali Başkomandan İlham Əliyev cənablarının rəhbərliyi altında Azərbaycan xalqı, müzəffər ordu 44 gün ərzində Qarabağda, Ağdamı da, Şuşanı da, Laçını, Kəlbəcə və digər torpaqlarımızı düşmən əsarətindən 30 illik işğaldan azad etdi. Və o zaman beynimdə bir layihə vardı. Heç mən bilmirdim, bu beynimə gələndə bu layihə ideyası, heç bilmirdim ki, tezilə biz işğal altında olan torpaqlarımızı çox böyük qələbələrlə, smart müharibə aparmaqla qalibiyyətlə başa vuracaq. Və Qarabağ bülbülləri 50 il bundan əvvəl dünyaya Qarabağ həqiqətlərini, dünya həqiqətlərinin bir hissəsi olaraq beynəlxalq ictimaiyyətə çatdıranda, öz səsləri ilə çatdıranda, bəlkə də heç onlar da bilmirdilər ki, müharibə olacaq. 30 il, 40 il elə bir inan vardı bu xalqda və mənim özümdə də biz inanırdıq ki, Qarabağa qayıdacaq, amma elə belə yox, məhz qalib olaraq qayıdacaq, belə də oldu. Və bugün Qarabağ bülbülləri 50, yaralı səs, vətənpərvərlik, sənədli filmin çəkilişi və kitab çapı layihəsi artıq öz son notlarını vurur. Layihə çərçivəsində biz həm internet, sosial şəbəkələrdə, həm də özümüzün saytlarımızda, müxtəlif saytlarda Qarabağ bülbüllərinin 50 il ərzində gördüyü Qarabağ həqiqətlərini öz səsləri ilə dünyaya çatdırılması haqqında təbliğat və tanıtım materiallarını hazırladı gənclərimiz üçün. Eyni zamanda Qarabağ bülbülləri 50 yaralı səs filminin
çəkməyə başladıq. Bu layihə çərçivəsində gördüyümüz fəaliyyətdən irəli gələrək meydana çıxan materiallardan görünür ki, Azərbaycan tarixində, Azərbaycan mədəniyyətində və incəsənətində Qarabağ bülbülləri ansamblı sözün həqiqi mənasında həm vətənpərvərlik, həm kreativ kulturoloji, həm də sənət baxımından tarix, tarixi hadisə və dəyər kəsb edir, mədəni dəyərimizdir. Və az da olsa biz bir bu qatqıyla həmin o milli mənəvi dəyərlər kontekstində Qarabağ bülbülləri ansamblının simasında, obrazında Qarabağın kreativ tarixçəsinin bir hissəsini verə bildiksə, nə xoş bizlərə. Sonda Azərbaycan Gənclər Fonduna, eyni zamanda bizə dəstək olmuş müxtəlif qurumlara minnətdarlığımızı bildiririk ki, bu filmin və layihənin həyata keçirilməsində bizə yardım etdilər, köməklilərini əsirgəmədilər. Sən mən sənin köksündə kiçik bir zərrəm.